Şikayetler daxil olur təbii ki sizə, ombudsman aparatına analiz olunur və əsas etibarilə insan hüquqlarının pozulduğu və üstünlük təşkil edən sahə maraqlı olardı bizim üçün. Mən bir neçəsini qeyd etmək istərdim. Məsələn, sosial şəbəkələrdə video çarx yayımlandı və bu video çarxla bağlı müzakirələr getdi. Sizin mövqeyinizi, şəxsən sizin dilinizdən eşitmək istərdik bu məsələ ilə əlaqədar. Salam, hörmətli tamaşaçılar. Üzbəüz verilişinə baxırsınız. Qonağımız İnsan Hüquqları üzrə müvəkkil Ombudsman Səbinə Əliyevadır. Səbinə xanım, xoş gördük sizi verilişimizdə. Təşəkkür edirəm Tural müəllim. Sizi təsisatımızda görməyə şadam. Bütün verdiyiniz suallara hər zaman olduğu kimi səmimi və ətraflı cavab verməyə hazır olduğumu bildirmək istəyərdim. Səbinə xanım, insan hüquqları üzrə müvəkkil olmaq həm şərəflidir, çətindir və məsuliyyətlidir. Siz insan hüquqlarının pozulmasının qarşısına alınması üçün hansı tədbirləri reallaşdıra bilmisiniz bu müddət ərzində, artıq fəaliyyətiniz dönəmində və mən bildiyim qədərindən sizin axı Milli Məclisdə artıq hesabatınız da olmuşdu. Orada da yəqin bir çox məqamlara toxunmuşsunuz. İstəyərdim bu sualımı ilkin olaraq bir cavab alın sizdən. Tural müəllim, insan hüquqları üzrə müvəkkil olmaq olduqca şərəfli və məsuliyyətlidir. Çox düzgün qeyd etdiniz ki, keçən həftə illik məruzə ilə, artıq üçüncü dəfədir ki, illik məruzə ilə Milli Məclisdə çıxış etmişəm. Konstitusiya qanununa əsasən illik məruzə Cənab Prezidentə təqdim olunur. Bu illik məruzədə biz bir çox sahələri fəaliyyətimizdə əks olunan və əhatə olunan insan hüquqlarının qorunması sahəsində işimizi əks etdirən məsələləri toxunmuşuq. 70-dən çox təklifimiz öz əksini tapıb illik məruzədə. Fəaliyyət istiqamətlərimizi ayrı-ayrı əhali qruplarının hüquqlarının müdafiəsi, məsələn, hərbi qulluqçuların hüquqlarının müdafiəsi, şəhid ailələrinin, qazilərimizin hüquqlarının müdafiəsi, uşaq hüquqlarının müdafiəsi, əlilliyi olan şəxslərin hüquqlarının müdafiəsi, həbs yerlərində saxlanılan şəxslərin hüquqlarının müdafiəsi, miqrantların, həmçinin hüquqi maarifləndirmə, elmi analitik iş, beynəlxalq əlaqələr, vətəndaş cəmiyyəti institutları ilə əlaqələrin qurulması. Fəaliyyətimiz həm hüquq pozuntularının qarşısının alınması, həm də pozulmuş hüquqlarının bərpasını nail olmaq məqsədi daşıyır. Fəaliyyətimizin əsas istiqamətlərindən biri də preventiv xarakter daşıyan fəaliyyətdir. Bu da maarifləndirmədən ibarətdir. Həm Bakı şəhərində, həm də regionlarda fəaliyyət göstərən 4 regional mərkəzlərimiz tərəfindən mütəmadi olaraq müxtəlif əhali qruplarının iştirakı ilə davamlı maarifləndirmə tədbirləri həyata keçirilir. İnsan hüquq pozuntularının haqda bizə ünvanlanan müraciətlər təhlil olunur, araşdırılır. Cəmiyyətdə rast gəldiyimiz problemlər də o cümlədən araşdırılır və lazımlı təkliflər hazırlanaraq həm birbaşa aidiyyəti dövlət qurumlarına ünvanlanır, həm də illik məruzələrimizdə ictimaiyyətə açıq formada təqdim olunur. Səbinə xanım, vurguladınız çıxışınızda şəhid ailələri, qazilər və məndə bildiyim qədərinə məlumata görə Ombudsman aparatında şəhid ailələri və müharibə veteranları sektorda yaranıb. Bu istiqamətdə fəaliyyətiniz çox maraqlıdır. Bu barədə də məqamları qeyd edəyəriz. Buyurun. Bəli, bu struktur vahidi vətən müharibəsindən sonra yaradıldı. Təəssüf ki, müharibənin nəticəsiz ötüşmədiyi ailələr vardır və biz mütəmadi olaraq təsisatda vətən müharibəsinin veteranları ilə, şəhid ailələrinin üzvləri ilə, qazilərimizlə görüşlər keçirdirik. Onların mənzil məişət problemlərinin yaxşılaşdırılması istiqamətində işlər aparılır. Müayinə və müalicə problemləri tərəfimizdən mütəmadi diqqətdə saxlanılır. Ümumiyyətlə, vətən müharibəsi iştirakçılarının, itkin düşmüş şəxslərin, qazilərimizin problemlərinin daha sistemli
şəkildə qorunması sahəsində bu struktur vahidinin yaradılması olduqca əhəmiyyətlidir. Tərəfimizdən, təsisat tərəfindən həm Bakı şəhərində, həm regionlarda mütəmadi olaraq bu əhali qruplarına tibbi və psixoloji yardım aksiyaları təşkil edilir. İlk çıxışınızda həm də siz uşaq hüquqlarının müdafiəsindən də danışdınız. Və mən istəyərdim ki, bu istiqamətə də toxunum. Uşaq hüquqları müdafiəsi ilə bağlı sektorun yaradılması və bu sektorun fəaliyyəti ilə bağlı. Bu istiqamətdə necədir vəziyyət? Ümumiyyətlə, sizi qane eləyir və bu sektor yaranandan sonra hansı işlər görülüb? Buyurun. Bəli, ombudsman təsisatının strukturunun təkmilləşdirilməsi istiqamətində aparılan işlər sırasında təsisatımızda uşaq hüquqlarının qorunması, sektorunun yaradılması olduqca əhəmiyyətli addımdır. Bu, həm milli qanunvericiliyə əsasən, həm dövlət tərəfindən bu sahəyə göstərilən diqqətin göstəricisidir, həm də beynəlxalq təşkilatların Azərbaycanın qarşısında qoyduqları öhdəliklərin icrası istiqamətində aparılan işlərin bir yekunudur. Müxtəlif saziş qurumları bu məsələ ilə əlaqədar müəyyən vaxtlarda, ayrı-ayrı vaxtlarda bizə tövsiyələr göndərmişdilər. Bu çox maraqlı, həm də ki, çox həssas bir sahədir uşaq hüquqları. Bu hüquqlardan danışanda biz ilk növbədə müasir Azərbaycanın uşaqları haqqında danışanda biz fikirləşirik ki, indiki gənclərimiz azad, qalib bir ölkənin uşaqlarıdırlar. Onlar bizim gələcəyimizdir. Ona görə biz hər zaman çalışmalıyıq ki, onlar milli adət-ənələri mənimsəməlidirlər. Bizim cəmiyyətə, xalqımıza xas olan bütün müsbət cəhətləri aşılamalıdırlar, gözəl təhsil almalıdırlar, daim öz üzərlərində işləməlidirlər. Biz ombudsman təsisatı olaraq, mütəmadi olaraq uşaqların saxlandıqları həm müəyyən şəxsin öz iradəsi ilə tək edə bilmədiyi yerlərə baş çəkmələr həyata keçiririk, uşaqlara qarşı rəftar və digər məsələləri diqqətdə saxlayırıq. Keçən ilin sonlarında autizm sindromlu uşaqların saxlanılan və onların cəmiyyətə inteqrasiyası üçün inşa edilən bir mərkəz açılıbdır. Hesab edirik ki, bu cür mərkəzlər regionlarda da fəaliyyətə başlayacaqlar. Bu sahədə əsas fəaliyyətimizin əsas istiqamətlərindən biri də bu sahədə mövcud olan milli qanunvericiliyin təkmilləşdirilməsi və bu sahədə mövcud olan beynəlxalq normaların bizim milli qanunvericiliyinə implementasiyasıdır. Bu da olduqca vacibdir və önəmlidir. Səbinə xanım, çıxışınızda bir qədər öncə də vurguladınız, ombudsman aparatında fəaliyyət göstərən yeni sektorların fəaliyyəti ilə bağlı və çox həssas məqamlardan biri də əlilliyi olan şəxslərin hüquqlarının müdafiəsi ilə bağlı sektorun fəaliyyət göstərməsidir. Bu istiqamətdə məncə həyata keçirilən tədbirlər, tərəfinizdən görülən işlər hər kəs üçün maraqlı olacaq. Bu məqama toxunmanızı istərdim. Bəli, ombudsman aparatının strukturunun təkmilləşdirilməsi istiqamətində aparılan işlər çərçivəsində bu struktur vahidin yaradılması olduqca vacib və önəmlidir. Azərbaycanda kifayət qədər çox sayda əlilliyi olan şəxslər mövcuddur. Lakin bu insanların cəmiyyətə inteqrasiyası məsələsində müəyyən problemlər mövcuddur. Və biz hər zaman çalışırıq ki, əlilliyi olan şəxslər cəmiyyətdən təcrid olmasınlar. Cəmiyyətin tam hüquqlu üzvləri kimi yaşamaq, təhsil almaq və digər məsələlərdə fəal iştirakı təmin olunmalıdır. Dövlət tərəfindən bu istiqamətdə hər cür lazımlı şərait yaradılır. Qanunvericilik də kifayət qədər təkmilləşibdir. Bu proses daim inkişaf edir, davam edir. Təsisat tərəfindən bizim Milli Preventiv Qrupun üzvləri mütəmadi olaraq bu şəxsləri ziyarət edir. Onların üzləşdikləri problemlərlə bağlı biz müəyyən təkliflər hazırlayaraq
aidiyyatı səlahiyyətli dövlət qurumlarına müraciətlər ünvanlayırıq. Hesab edirəm ki, bu çox aktual və çox həssas bir məsələdir. Mən özüm elmi işimi 50-liyi olan şəxslərin hüquqlarının müdafiəsi ilə bağlı işləmişəm və bu mövzu mənim üçün olduqca həssasdır və yaxındır. Mən hətta müvəkkil seçildiyim zaman, ilk parlamentdə çıxışım zamanı bu sahəyə verəcəyimiz tövhəni vurğulamışdım. Qeyd edirsiniz bəzi məqamları və bu, təbii ki, bu sizin fəaliyyətinizdə yoxlamalar, analizlər həyata keçirtmək, araşdırma, şikayətlər daxil olur təbii ki sizə, ombudsman aparatına analiz olunur və əsas etibarilə insan hüquqlarının pozulduğu və üstünlük təşkil edən sahə maraqlı olardı bizim üçün. Əlbəttə ki, hər bir müraciət, ümumiyyətlə elə bir müraciət yoxdur ki, tərəfimizdən araşdırılmasın və diqqətdə saxlanılmasın. Biz çox həssas yanaşırıq bu məsələyə. Nümunə üçün qeyd edim ki, yalnız 2021-ci il üçün bizim ünvanımıza 31 mindən çox müraciət daxil olmuşdur. Tərəfimizdən koronavirus pandemiyası şəraitində həm Bakı şəhərində, həm regionlarda 4 minə yaxın şəxs qəbul olunmuşdur. Xüsusi olaraq qeyd etməliyəm ki, bütün dövlət qurumları tərəfindən ombudsmanın müraciətlərinə qaldırdıqları problemlərə çox həssaslıqla yanaşılır, onlar nəzarətdə saxlanılır. Mən bizim bir çox beynəlxalq təşkilatlarla əməkdaşlıq zamanı belə bir nümunəyə, belə bir təcrübəyə rast gəlmişəm ki, ombudsman bir çox dövlət qurumunu ən səmərəli və ən operativ şəkildə ombudsman müraciətlərini cavablandıran dövlət qurumları təltif olunur. Biz də ombudsman təsisatının sosial şəbəkələrdə mövcud olan hesablarında artıq bu təcrübəni tətbiq etməyə başlamışıq ki, məsələn, yaxşı təcrübə adlandırılır bu. Bu qurumlar arasında mən bir neçəsini qeyd etmək istərdim. Məsələn, Təhsil Nazirliyi, Daxili İşlər Nazirliyi, Azərişıq, Dövlət Miqrasiya Xidməti. Bu adını çəkdiyiniz xidmətlər mükafat tərəfinizdən mükafatlandırılacaq. 2021-ci il üzrə, bəli, əgər bizdə belə bir təcrübə olsaydı, mükafatlandırılası qurumlardı. Amma yəqin ki, indən sonra bu tətbiq eləmək istəyirsiniz də, qeyd elədiyiniz kimi növbəti... Bəli, biz bu təcrübədən də faydalanmaq istərdik. Və məncə... Qonşu Türk ombudsmanı, məsələn, bu təcrübəni artıq bir neçə ildir ki, tətbiq edir. Yəqin ki, növbəti illərdə adları çəkilməyən dövlət təşkilatları da çalışacaqlar ki, yenə, örnək götürüb, yəni burada bu addım atsınlar ki, sizin tərəfinizdən müsbət qarşılansın. Yenə təkrar etmək istəyirəm ki, bütün dövlət qurumları çox həssas yanaşırlar insan hüquqları üzrə müvəkkilin sorğularına və müraciətlərinə nəzarətdə saxlayırlar. Lakin bunların arasında ən çevik və operativ adları çəkdiyim qurumlardır. Bəli. Milli preventiv qrupdan danışırsınız. Bir neçə dəfə fikirlərinizdə ifadə olunur. Amma tamaşaçılar üçün qeyd eləmək istəyirəm ki, bu qrup, yəni belə deyək də, istənilən vaxt, maniyyəsiz, əvvəlcədən xəbərdarlıq etmədən polis orqanlarına, ədliyyə strukturlarına, türmələrə, saxlanma mərkəzlərinə daxil olub yoxlamalar həyata keçirə bilirlər. Yəni sizin hüquqlarını müdafiə etməli olduğunuz insanların hüquqlarını müdafiəsi üçün xəbərdarlıq etmədən addım ata bilirlər. Və bu qrupun fəaliyyəti nəticəsində hansı hüquq pozmalar ortaya çıxıb, belə deyək? Mandatım çərçivəsində fəaliyyət göstərən Milli Preventiv Qrupun üzvləri, bu Milli Preventiv Qrupun üzvlərinə həm təsisatın əməkdaşları, həm də vətəndaş cəmiyyəti institutlarının nümayəndələri də daxildir. Onlar şəxsin öz iradəsi ilə tərk edə bilmədiyi bütün qapalı yerləri öncədən xəbərdarlıq etmədən baş çəkə bilərlər. Bunlara daxildir həm psixiatriya, xəstəxanaları, uşaq yerləri, 50-liyi olan şəxslərin saxlandıqları yerlərdir, axıllar saxlanılan yerlərdir, yaşayan yerlərdir, penitensiar xidmətin nəzdində fəaliyyət göstərən müəssisələr və digərləri.
Bizim mandatımız çərçivəsində baş çəkmələr zamanı əsas məsələ orada saxlanılan şəxslərin qidalanma, tibbi yardıma əl çatanlıq, rəftar məsələləri. Olur ki, bəzi hüquq pozmalarla biz rastlaşırıq, onları dərhal aidiyyatı səlahiyyətli qurumların rəhbərləri qarşısında bu məsələləri qaldırandan sonra bir çox hallarda, əksər hallarda öz müsbət həllini tapır. İnformasiya əldə etmə hüququnun təmin edilməsi ilə bağlı yeni şöbə yaradılıb. Biz əslində reportajlarımızda bu barədə danışmışdıq. Amma bir qədər zaman keçib artıq bu şöbənin fəaliyyətindən, yəqin ki. Yəni necə qiymətləndirirsiniz bu şöbənin fəaliyyəti barədə də istərdim. Yəni bir media nümayəndəsi olaraq da bizim üçün də çox maraqlı olardı. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə Müvəkkili Ombudsman Konstitusiya Qanununun 1.3-cü maddəsinə əsasən və informasiya əldə etmək haqqında Azərbaycan Qanununun tələblərinə əsasən bizim təsisatda bu struktur vahidi yaradılıbdır. Təəssüf ki, bu struktur yaradılan zaman koronavirus pandemiyası bizim ölkəmizdə tuğyan edirdi və biz istədiyimiz kimi bu şöbənin fəaliyyətini həyata keçirtmək imkanımız olmadı. Lakin keçən ildən etibarən artıq bu şöbə Gəncədə, Cəllabadda, Şəkidə, Mingəçevirdə, Sumqayıtda və bir neçə digər şəhər və rayonlarımızda bu istiqamətə fəaliyyətimizdən bəhs edən maarifləndirmə tədbirləri həyata keçirtmişdir. O tədbirlərdə müxtəlif dövlət qurumlarının yerli özünə idarə orqanlarının üzvləri iştirak etmişdilər və biz bu prosesi bu ildə davam etdirməyi planlaşdırmışıq. Nəzərinizə çatdırmaq istərdim ki, tərəfimizdən bu hüquqla bağlı informasiya, həm informasiya əldə etmək hüququmuzu bilək adlı broşur hazırlanıb, həm də informasiya əldə etmək hüququnu təmin edək qurumlar üçün hazırlanan kiçik bir broşuru diqqətinizə də təqdim etmək istəyərdim. Bir neçə gün öncə siz parlamentdə hesabatla çıxış elədiniz dönəmdə sosial şəbəkələrdə videoçarx yayımlandı və bu videoçarxla bağlı müzakirələr getdi. Sizin mövqeyinizi, şəxsən sizin dilinizdən eşitmək istərdik bu məsələ ilə qədər. Buyurun. Bununla bağlı artıq tərəfimizdən açıqlama verilmişdir. Orada da qeyd edildiyi kimi həmin videonun ombudsman aparatı tərəfindən sifariş olunması, hazırlanması iddiası əsassız olduğu vurğulanmışdır. Video və bu video bizim nə rəsmi internet səhifəmizdə, web saytımızda yayımlanmamışdır, nə də sosial şəbəkə hesablarımızda yayımlanmamışdır. Həmin videonun Milli Məclisdə illik məruzədən dərhal sonra yayımlanması hesab edirəm ki, fəaliyyətimizə kölgə salmaq kimi qiymətləndirilməlidir. Mən sizin diqqətinizi bir məsələyə cəlb etmək istərdim ki, Azərbaycanın əzəli torpaqları işğaldan azad olunduqdan sonra Cənab Prezidentin tapşırıqlarına əsasən və birinci vitse prezident Mehriban xanımın tövsiyələrinə əsasən o torpaqlarda törədilmiş müharibə cinayətləri haqqında dünya ictimaiyyətinə geniş məlumatlar, video, foto faktlarla, sübutlarla hazırlanmış vahid hesabatlar şəklində dünya ictimaiyyətinə çatdırılmasıdır. Və tərəfimizdən bu istiqamətində yalnız 2021-ci ildə 14 hesabat hazırlanmışdır. O hesabatlardan bəzilərini mən sizin diqqətinizə çatdırmaq istərdim ki, məsələn, bu Gəncə və Bərdə şəhərlərində uşaq ölümü ilə nəticələnən terror aktları haqqındadır. Ermənistan cəmiyyətində Azərbaycanla fobiya haqqında hesabat hazırlanmışdır. Azərbaycan torpaqlarında bastırılmış minalar haqqında bir ad hoc report hazırlanmışdır və digərləri. Hesab edirəm ki, biz birlikdə bu hesabatların dünya ictimaiyyətinə çatdırılmasında birgə səylərimizi əsirgəməməliyik və mən kütləvi informasiya vasitələrindən
Xahiş etmək istərdim ki, bu məsələdə bizə dəstək olsunlar, bu fəaliyyətimizi daha da geniş işıqlandırsınlar. Çox sağ olun Səbinə xanım, təşəkkür edirəm. Ətraflı və geniş, səmimi müsahibənizə görə minnətdarım sizə. Təşəkkür edirəm, çox sağ olun Tural müəllim. Hörmətli tamaşaçılar, bu qədər. Biz ombudsmanın fəaliyyəti ilə bağlı sizi məlumatlandırmağa çalışdıq və məncə qısa zaman kəsiyində bacardığımız qədər də əsas həssas məqamlara toxuna bildik. Təşəkkür edirəm, diqqətinizə görə sağ olun.